Yılmar Qarabağlı. Akşamınız xeyir olsun, əziz dostlar, möhtərəm qonaqlar. Bugün gözəl bir gündür. Bugün müsəlmanlarımızın birinin sayı artır. Qadir Allah müsəlman dünyamızı var eləsin. Bizim dostlarımız xahiş edir. Mən hamınızın adından bir daha bu gözəl məclisi təbrik edirəm. Yavər. İnşallah o günlər olsun ki, bax bütün bu dostların hamısını bu kiçik bəyimizin böyük toyuna dəvət eləyəsən. Əslində adı kiçik olsa da mənaca çox böyük bir məclisdir. Qadir Allah elimizdə, obamızda həmişə gözəl günlər qismət eləsin. Mən sənətkarımız, çox dəyərli şairimiz Avdal Qəhrəmlə xahiş edirəm. Bizim uşaqlar xahiş edib, ifamda bir şiir parçası. Amma yenə deyirəm, sən olan yerdə şiir demək çox çətin bir məsələdir. Dostlar xahiş edib, bizim hamımızın əzimiz Zahid qardaşımızın xahişidir, dostların xahişidir. Dedim elə hamılıqla bir doğma Qarabağımıza, Ağdamımıza səyahət eləyək qayıdaq. Və günlər o günlər olsun ki, xəyalən gedək qayıdaq, amma real həyatda gedək və bir daha o torpaqlardan uzaq düşməyək. Eşidəndə səsin kamanın, tarın, şırıltısı seycah idi qar-qarın. Əvəzi yox idi qışın, baharın, tam arzıyıq o çağına ağdamın. Qurban olum torpağına ağdamın. 5 il düşmənə sinə gərifdi, 6000 övladın şəhid verifdi. Özcə qafılarda cana gəlifdi, necə dözüm bu dağına ağdamın. Qurban olum torpağına ağdamın. Ay Asif, eli talanmasın görüm heç kəsin, ümitsiz qoymasın Allah bəndəsin. Lənətə gəlmiş qasqın kəlməsin, tez yazdılar varağın ağdamın. Qurban olum torpağına ağdamın. Başqa təntənə idi Novruz bayramı, elə bir toy idi bayram axşamı. Tonqal ətrafında gülərdi hamı, su səftilər ocağın ağdamın. Qurban olum torpağın ağdamın. Rəmiş olub gitaranın hakimi, çaldıqsa titrədi qəlbimin simi. Arif şahmalı oxuyan kimi, quş qonardı bu dağın ağdamın. Qurban olum torpağın ağdamın. Sona bülbüllər oxunan zaman, heyrətdən yerində donardı insan. Ay Azər, eşidəndə qədir çöçüb dünyadan, yaş süzüldü yanağın ağdamın. Qurban olum torpağın ağdamın. Ay Yılmar, düz dev müdür çatalar, aslanlar yurdumda qalmaz saqqallar. Sizə qurban olum ay ağdamlılar, cəm olaraq qucağın ağdamın. Zəfərlə dönərik torpağın ağdamın. Allah mübarək eləsin. Bir gecə yuxumda getdim ağdama, bülbüllər uçmuşdu tək sar gəzirdi. Nə evlər qalmışdı nə uçuq köma, namus tapdanmışdı göz ar gəzirdi. Hər yan alov idi aman əl aman, dağlar görünmürdü tutmuşdu duman. Şəhidlər ruhu idi bizlərdən uman, odu söndürməyə su qar gəzirdi. Səxavətin ərşə çıxıb naləsi, haqqa çağırırdı yanıqlı səsi. Deyirdi oyansın o yer kürəsi, onu oyatmağa bir tar gəzirdi. Vahid çağırırdı köməyə gəlin, haqqın dəryahındayam anlayın bilin. Qədrini bilindi dərgin elin, seygah oxumağa bahar gəzirdi. Sədi dayanmışdı xanın yanında, xallar düzülmüşdü al yanağında. Şahmalı gəzirdi şah bulağında, yaralı qartal tək o yar gəzirdi. O yandan səs gəldi Arif oxudu, hayana baxdımsa onlar yoxudu. Heyif ki oyandım gördüm yuxudu, qəhrəman o gecə məzar gəzirdi.
Evrem qurban. Allah buyurdu ki dostu olmayanın dostu olmayan bir kəs heç vaxtı vardan, dövlətdən danışa bilməz. Dostu olmayan heç bir şəxsiyyət dostluqdan danışa bilməz. Rəhmətli Səməd Vurğun yazır ki, qoyma yerlərdə sürünsün bəşər, dünyada qalmasın nə pislik, nə şər, yaxşılıq insana bir sənət olsun, dünya başdan başa qoy cənnət olsun. Kənar dolan gülöv kimi üzlərdən, uyub yatma şirin şəkər sözlərdən, dərtli ürəklərdən, nəmli gözlərdən, hicranın yaşını silmək gözəldir. Allahım bir daha sənə salam olsun. Gəl bitirməyə dostlar qarılmaz. Gəl itirməyə dostlar qardaş, onsuz da çox deyil, yaxşı dost sirdaş. Dostluq qalasından bir kərpiz, bir daş qoparıb aparır, hər saat, hər il bizim dost itirən vaxtımız deyil. Bir könülsüz aşığın tapana qədər, bir könülsüz aşığın tapana qədər, canevi illərlə olur dərbədər. Var dövlət dünyadan gəlib də gedər, unudub hər şey dosta etməyir, bizim dost itirən vaxtımız deyil. Aldanma, aldanma dünyanın şəkər balına, qalmamış sən onun qeyl qalına. Vurulma yetənin gül cəmalına, ay Azər müəllim, yaxşını yamanı bilmək gözəldir. Yaxşını yamanı bilmək gözəldir. Ay vəfalı dünya, vəfasız dünya, kimlərə qaldın ay qoca dünya? Heç deyən olmadı doymuşam səndən, min illərlə yaranmış dünya, min illərlə yaranmış dünya. Tutmursa xasiyyət, tutmursa yürək, nahaqdan duzladıb çörək kəsməyək. Dostum hər cövrünə qatlaşıb gələk, olan yaxşısına pisinə qayın. Bizim dost itirən vaxtımız deyil hafizə. Qocalmazdım dərdin qəmin əlindən, göz yaşını silə-silə qocaldım. Çərxi dönmüş elə qatdı başımı, damla-damla, gilə-gilə qocaldım. Ay Zahid qardaş, tarixlərə yazılmayan bir adıq, deyən mərik, ya qəmkinik, ya şadıq, kölgəlikdə əsarətdə yaşadıq. Bu dünyaya gülə-gülə qocaldım, bu dünyaya sevə-sevə qocaldım. Habislər ayaqda, dostlar yolda yar, dostluğu müqəddəs bir neymət sayar. Fitnə fəsadlara məhəl qoymayaq, söşəylə körlərin gözlərinə mil. Bizim dost itirən vaxtımız deyil. Nə gözəldi, nə qəşəydi kəldiyimiz, nə gözəldi, nə qəşəydi kəldiyimiz, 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 nə gözəldi, nə qəşəydi kəldiyimiz. Dostan yazım hüsnüne, bahar günlerinin güzel kendimiz. Neyle ağaçlar yaşlı neşeler,